izleyiciler, hər birinizi xoş gördük və nəhayət ki, Azərbaycan dili buraxılış imtahanlarına az qalmış Azərbaycan dili test toplusunun sonuncu mövzusunu çəkirik. Mövzular arası əlaqə və məntiqi ardıcılıq. Bundan sonra da düşünürəm ki, keçən ilin ən böyük çətin mətnlərindən olan telekinez mətnini izahımı verim. Təmiz imtahana az qalmışsınız, imtahana tam hazır olasınız. İnşallah ki, hər biriniz yüksək nəticə göstərərsiniz. Vaxt itirmədən keçirik mövzular arası əlaqə və məntiqi ardıcılıq bölməsinə. Bu bölməni də elə qırmızı ilə gəlmişik, bu toplumda qırmızı qələmlə davam edək. Deməli, ara söz işlənmiş. Deməli, biz burada bütün keçdiklərimizi təkrar eləyəcəyik, ona görə diqqətli olmaq. Deməli, bizdən iki şey istəyir. Bir ara söz, bir də müəyyən şəxsi cümlə. Gəlin birinci, deyəsən həyəcandan qızın dili topuq vururdu. Burada topuq vurmaq və qızın dili topuq vururdu. Birbaşa bu xəbər olacaq, çünki dili topuq vurmaq frazoloji birləşmədir. Ona görə siz bunu xəbər və mütuda kimi ayıra bilməzsiniz. Bunu çıxırıq. Deməli, bizə gəlməyəcəklər. Bu onlardır. Yəni, onlar düşünə bilirik. Mübtədası yoxdur. Bu qeyri-müəyyəndir. Görünür, sizi görə bilməyəcəm. Aha, mən var burada. Mən görə bilməyəcəm. Mübtədası buraxılmış. Görünür ara söz. Bu uyğun ola bilər. Şair, bayaqdan səni gözləyirəm. Burada şair xitabdır, ara söz deyil. Doğrusu, tədbirdə iştirak etməmişlər. Kim? Onlar. Bu da qeyri-müəyyən. Cavabımız C variantı. Tamamlıq işlənmiş əmr cümləsi. Əmr cümləsi nədir? Əmr cümləsinin xəbəri feilin əmr şəklində olur. Baxaq. Baxdın xəbər şəkli, verək əmr şəkli, kövrəltdi xəbər, edilsin əmr, qaytarmadılar, qaytarmalıdırlar, daha doğrusu, qaytarmalıdır. Bu da olur vacib şəkli. Biz iki variant arasında gedib gələ bilərik. Burada tamamlıq işlənsin. Yaxşı insanlara nə edək qiymət verək? Kimə yaxşı insanlara tamamlıq var burada. Bir qrup həkim təklif edilsin, burada tamamlıq yoxdur. Kim təltif edilsin, kim həkim burada. Ona görə cavabımız olacaq B variantı. Həm sifət, həm də feili sifət işlənmiş sıranı müəyyən edin. Aha, baxaq. Dalaşqanla sürüşkən ikisi də sifətdir. Ağlağan feili sifətdir. Ağlağan sifətdir, çalışan feili sifətdir. Bunlar ikisi də feili sifətdir, ikisi də sifətdir. Deyəcəyim, ikisi də feili sifətdir. Cavabımız B variantı. Sinonimi feillər cərgəsi. Sinonimi feillər cərgəsini müəyyən edin. İstəmək, dillənmək deyil, diləmək ola bilərdi. Tullanmaqla yürümək ayrı-ayrı şeylərdir. Danlamaqla hisslənmək. Danlamaq töhmət vurmaqdır. Hisslənmək əsəbiləşməkdir. Düzəltmək, emal etmək, təqdim etmək. Xeyr, düzəltmək, təqdim etmək ola bilməz. Nəql etmək, söyləmək və danışmaq sinonim feillərdir. Növbəti 5-ci sual. Hansı cümlədə bütün cümlə üzvləri eyni nitq səsi ilə ifadə olunub? Aha. Deməli, gəlin belə deyək. Bir-bir çıxaq ki, burada. Burada hamı əvəzlikdir. Bilmədiyini bilməyəndən qaçın. Bunların hamısı feildir. Yalan isim, isim qısa sifətdir. Anamın gözündə narahatlıq sezilirdi, feildir. İnana bilmədim, çox burada zərfdir. Ona görə cavabımız B variantı. Nömrələnmiş sözləri əsasən, qoxusuz lalədir, mənasız şeir, qanatsız bir quşdur, xəyalsız şeir. Deməli, o heç birinə yazıla bilməz. Aha, aid olduğu sözlə tabəsizlik əlaqəsindədir. Xeyr, mənasız şeirin mübtədası var, qoxusuz lalənin mübtədası var. Bunlar təyin, mübtədasıdır, xəbəri var. Mənasız şeir nə, hansı şeir, nədir, lalədir, necə şeir, mənasız lələdir, qoxusuz lalədir. Necə lalədir? Qoxusuz. Təyin, təyin. Bunlar heç biri tabiəsi əlaqəsində deyil. Qoxusuz lalə, aslı, mənasız şeir, aslı, təyindir. Hər ikisi sifətli ifadə olunur. Doğrudur. Aid olduğu sözlər baş sözlərdir. Bəli, biri xəbərə, biri də mübtədaya aiddir. Növbəti 7-ci sual. Vasitəsiz nitqi tabeli mürəkkəb cümlə olan nümunəni müəyyən edin. Baxaq, inanırdım ki, burada elə vasitəsiz nitq və ki bağlayıcısı ilə bağlı. Mən inanırdım, sən qayıdacaqsan. A variantı bu vasitəsiz nitqdir. Su axar, çuxurunu tapar, ardıcıllıqdır, tabesizdir. Yəni, həm də ümumiyyətlə tabesizdir. Su axar, su tapar. Bəlkə modal sözdür, olmaz. Bugün sabah dava qurtarar, hər şey yaxşı olar. Bu vasitəsizdir, amma qurtaran davada yaxşı olan hər şeydir, tabesizdir. Təqsir özündədir, ancaq məni danlayırsan. Sən edirsən. Burada təqsir özündədir, sən də anlayırsan, qarşılaşdırma əlaqəli tabesiz mürəkkəb cümlədir. Sonra vasitəsiz nitqi qeyri-müəyyən, deməli, bunlara baxacaq vasitəsiz nitqə. Çalış, hamıya yaxşılıq elə.
Qeyri-müəyyən dilinə görə bu ümumi şəxslidir. Daha doğrusu bu sən elə ikinci şəxsin təkindədir, ümumi şəxslidir. Nə əcəb atan gilə getməmişsən, ümumi şəxslidir. Qeyri-müəyyəndirsə nə olmalıdır bizdə? Üçüncü şəxsin cəmində olmalıdır. Burada da yoxdur. Burada da yoxdur. Cavabımız olur D variantı, üçüncü şəxsin cəmi. Növbəti. Bunlardan biri zərflə sifət üçün ortaq əlamət əsas nitq hissəsidir. Daha çox təyin olmur. Cümlə kimi çıxış eləyir. Ortaq sualları var. Mübtədası və tamamlığı ola bilir. Düzdür. Sifət təyin olur. Zərf zərflik olur. Bildir vəziyyəti yaxşı idi. Deməli bu zərfdir. Bu feildir. Deməli birincisi zərf, ikincisi feildir. 10-cu sualın cavabı B variantı. Növbəti ümumi qrammatik mənasına görə isim olmalıdır bura və quruluşunu nəzərə alaraq sadə olmalıdır. Sadə isim. Baxın, bu bazar sifətdir. Bunlara baxmalıyıq. İkisi uyğun gəlir. Bizə indi burdaysa düzəltmə sifət lazımdır. Düzəltmə sifət burada da var. Burada da var. Şəhərli sifət deyil. Böyüklərlə nabələd ola bilər. Sonra gəlir 5-cidəki sifətdir. Bizdə isə say istəyir. Burada ona görə cavabımız D variantı. 12-ci sual. Hansı cümlədə fərqləndirilmiş sözlər sintaktik suallara eyni, lakin fərqli nitqləri olan sözlərdir? Deməli, sintaktik suallara eyni. Eyni suala cavab verəcək, amma fərqli nitqləri olmalıdırlar. Deməli, gəlirik. İcillər bu sifətdir, bu zərfdir. Deməsində kim və bu necə vuruşurdular olmaz. Uğurlu həyatın təsisçisi bugünkü tiliklidir. İkisi də sifətdir və hansı sualına cavab verir? Dəmir darvaza qoca yerindən qalxdı. Dəmir darvaza da dəmir darvaza kim? Burada sintaktik suallara eyni deyil. Hansı və kim sualına cavab verir? Amma ikisi də biri isimdir, biri sifətdir. Dəri çantada saxsı gülqabı. İkisi də isimdir. Bizə deyir ki, müxtəlif olsun. İkisi də isim olduğuna görə götürməyib. Bizim uşaqlar gələcək həyatın qurucularıdır. Bizim əvəzlikdir. Hansı suala cavab verir burada? Gələcək həyat. Hansı həyat? Gələcək. Bu da gələcək həyat. Gələcək həyat. Hansı həyat? Gələcək həyat. İsimdir burada. Ona görə eyni suala cavab verir. İkisi də hansı və ya hansı uşaqlar və biri isimlə, biri də əvəzliklə ifadə olunub. Növbəti 13-cü sual. Zarafatcıldır sözü ilə bağlı səhvi müəyyən edin. Leksik və qrammatik şəhərlərin zarafatcıldır bərabərdir. İsimdən düzəlmiş sifətdir, doğrudur. Düzəltmə sözüdür, başlanğıc formadadır. Başlanğıc deyil, qrammatik var. Tərkibində amonim şəkilçisi işlənmişdir. Dır şəkilçisi, bəli, amonimdir. İsmi xəbər vəzifəsindədir, doğrudur. Cavabımız 13-də C variantı. Növbəti 14-cü sual. Axı kimdir onlar? Yoldaş sədir deyə yerindən soruşdular. Aha, vasitəsi nitq müəyyən şəxsli cümlədir. Axı kimdir onlar? Kimdir? Onlar kimdir? Müəyyən şəxslidir, bəli. Müxtəlif, müəllifin sözü qeyri-müəyyəndir. Yerdən soruşdular, bəli, üçüncü şəxsin cəmindədir. Təyin isimli ifadə olunmuşdur. Hanı burada təyin? Xeyr, bu xitabdır. Kitabda da üzvlənmir. Cavabımız C. Vasitəsi nitqdə qrammatik cəhətdən cümlələrə bağlı olmayan bəli xitab işlənib. Həm ismi, həm feili xəbərlidir. İsmi xəbər buradadır, feili xəbər də buradadır. Cavabımız C variantı. Növbəti 15-ci sual. Nümunələrdə işlənmiş la-nın funksiyası. Hər işə ürəklə yanaş. Burada zərf düzəldən şəkilçi. Dırnaq və ətin arasına girməzlər. Burada bağlayıcı. Kitab ilə dostluq et. Burada da qoşma. Zərf bağlayıcı qoşma. Zərf bağlayıcı qoşma. Cavabımız D variantı. Növbəti. Onunla öyünmək gərəkdir. Burada qoşma. Zənnimcə sən ilə, sən və mən bağlayıcı. Sevinclə zərf. Qoşma bağlayıcı zərf. Qoşma bağlayıcı zərf. Cavabımız D variantı. Növbəti. Ana indi xoray bişirir. Cümləsinin feildə nə et sualına cavab verdiyini nəzərə alaq. Bişir. Doğru fikir. Bişir. Cümlədə bütün sözlər quruluşca sadədir. Bişməkdən bişirməkdir burada. Yanlışdır. Mübtəda vəzifəsində işlənən isim vardır. Ana bu kitabdır. Bu xorəy bişir desək bu tamamlıq olacaq. Xorəyi bişir olacaq çünki. Mübtəda və xəbər arasında uzlaşma əlaqəsi vardır. Mübtəda yoxdur burada. Növbəti. Ana indi xorəy bişir. Adlı halda olan sözlə ifadə olunan cümlə üzvü var.
Anlıq halda olan sözlə ifadə olan cümləsi yoxdur. Yoxdur, yoxdur. Ana indi xörəyi orada təsirli çaldadı. Xəbəri indiki də bişir. Feylə, xeyr, əmr şəklidir orada. Orada zaman deyil. Ona görə xəbər zamanla ifadə olunmuyor. Nöqtələrin yerinə hansı ifadə əlavə olunsa, tərkibə tabesi əlaqəsində ifadələr olan və ədəbi dilin normasına uyğun cümlə yaranır. Qardaşımla mən Şuşaya biz olduğumuza görə gedəcəyik. Bu qardaşımla mən birinci şəxsin cəmini edirik. Biz gedəcəyik. Ona görə cavabımız E variantı. Feili xəbərli müəyyən şəxsi cümləni müəyyən edin. Feili xəbərli olsun. Bu ismi xəbərdir. İsmi xəbərdir. İndi bunların arasında ya Səid hamı ilə vidalaşdı. Feili xəbər kim? Səid müəyyəndir bu. Burada birazdan sizə qəbul edir. Kim onlar qeyri-müəyyəndir. Hər şey döntür əsəbləşməzlər. Bu ümumi şəxsli cavabımız C variantı müptəzasında var. 20-ci sual. İkinci dərəcəli cümlə üzvü iştirak etməyən ismi xəbərli müəyyən şəxsli cümlə. Gəlin belə deyək. Burada hamısı ismi xəbərlidir onsuz. Çıxmaq istəyirdim. Çıxa bilmədim. Gəlirik. İşte ismi xəbərli müəyyən şəxs. Həyatın mənası coşqun əməkdir. Nədir? Əməkdir. Nə? Həyatın mənası necə əmək? Coşqun əmək. Burada təyindir. Qarlıq iş şəxsiz cümlədir. Biz kəndə çatanda zərflikdir. Bizdən istəmir ikinci dərəcəli. Biz bu uşaqlar hansı təyindir? Sənubərin bacısı doğrudan mı həkim idi? Kim idi? Sənubərin bacısı doğrudan mı da burada üzvlənmir? Ara sözdür. Cavabımız E variantı. 21-ci sual. Yalnız baş sözlərdən ibarət olan feili xəbərli cümlə. Belə deyək. Güclüsü qış günü idi, ismi xəbərlidir burada. Bu da ismi xəbərlidir. Biz feili xəbərlərə baxaq. Bəziləri heç yaxınlaşıb, nə etdilər? Hələfəl tutmadılar. Tutmadılar. Kim? Bəziləri. Yaxınlaşıb, burada zərflikdir. Bu olmaz. Buna baxaq. Deyəsən, ara sözdür. Xəstənin nə etdi, yaxınlaşırdı? Nə? Xəstənin vəziyyəti cavabımız E variantı. 22-ci sual. İkinci dərəcəli üzvün iştirak etmədiyi ismi xəbər... İkinci dərəcəli üzvün iştirak etmədiyi ismi xəbərli cümlə. Gəlin, görülməlidir, döyünürdü olmaz, çatdırdıq olmaz. İki dənə, gələcək sizindir nə? Məhəmməd Həsənli. Kim idi? Məhəmməd Həsənli oldu. Kim oldu? Rektorumuz. Hansı Məhəmməd Həsənli? Elmlər doktoru. Elmlər doktoru təyindir burada. Ona görə cavab olur C. Kimdir? Sizindir. Nə? Gələcək. Əziz uşaqlar da orada xitabdır. Növbəti 23-cü sual. İsmi xəbərli müəyyən şəxsi cümlə. Xoşhallanmaq feildir. Baxırıq. Deməli, iki olan variantları buradan siləyik. Burada yoxdur. Onun arzusu nədir? Həkim olmaqdır. Nə onun arzusu? Bir olar. Bu, çünki müəyyən şəxslidir. Səhərin açılan vaxtıdır. Səhərin vaxtıdır. Bu, özü xəbərdən ibarətdir. Müəyyən şəxsli deyil. Məhəmməd Füzuli. Nədir Məhəbbət şairidir? Kim Məhəmməd Füzuli? 4. Nədir izlədi? Kim o? Deməli, 1, 4, 5 cavabımız A variantı. 24-cü sual. Feili xəbərli ümumi şəxsli. Gəlin, digərləri varsa əgər, araz aşığındandır, kür topuğundan ismi xəbər, qorumaqdır ismi xəbər. Bir az sonra qapını döyüb bizi bayra çağırır. Kim onlar qeyri-müəyyən? Məktəb binasını bu il dikiblər. Kim onlar qeyri-müəyyən? Günü günə satmazlar. Bu, ümumi şəxsi cümlədir. Hər kəsə aiddir. Növbəti 25-ci sual. Biri feili xəbərli şəxsiz cümlədir. Orada belə şeylərdən az danışılır. Bu, elə bu şəxsizdir. Gəlin digərinə baxaq. Burada Koroğlular adı. Kim? Koroğlu müəyyən şəxsli. Mənlə vuruşmağa kim gərək? Koroğlu gərək müəyyən. Məncə daha gecdir. Daha gecdir, əzizim. Bu, şəxsiz. Aha, uzanmışdır bizim şirinər, İran torpağını ləkələyənlər. Kim şirinər uzanıb? Burada müəyyən şəxslidir. 26-cı sual. İsmi xəbərli şəxsiz cümlə. Burada ismi xəbər yoxdur. Birbaşa D variantını çıxırıq. Görək, hələ ki onlardan bir xəbər yoxdur. Nədir? Bu yoxdur, onsuz da nə yoxdur? Xəbər yoxdur. Müəyyən şəxslidir. Yoxdur, suala cavab verməyə xəbər olur. İndi çoxları etibarsızdır. Kim çoxları müəyyən şəxslidir? Düzəndən qolum ağrıyır. Nedir ağrıyır? Nə qolum müəyyən şəxsli? Görünür, ara sözdür. Nədir ki, sakitlikdir? Harada? Kətdə şəxsiz cümlə cavabımız E variantı. 27-ci sual. Nərgiz eyvanda oturub çay içirdi ki, onu telefona çağırdılar. Mürəkkəb cümləsinin budaq cümləsi sadə cümlə.
çay içirdi. Baxın, burada ki elə indicə təzəcə qoya biliriksə, budaq cümlə birinci gəlir, baş cümlə ikinci. Baxırıq. Nərgiz eyvanda oturub çay içirdi. Müəyyən şəxsi cümlədir. Kim? Müəyyən şəxsi deyirəm, ümumi vururam. D variantı. Müəyyən şəxsi cümlədir. Çünki eyvanda Nərgiz oturub çay içirdi. Üzgünlük və üzlənmək və üzülmək sözləri köklərinin hansı? Deməli, hansının hissəsi olduğunu bilməliyik. Burada birincisi köklərinin hansının hissəsinə aid olduğunu müvafiq şəkildə göstərin deyir. Deməli, gün şəkilçisi feildən sifət yaradır. Bu deməli feil olacaq. Üzləmək sözü bu isim olacaq. Lalə adlardan feil yaradır. Üzdə feil olacaq. Ül şəkilçisi feillərdən feil yaradır. Feil isim feil cavabımız C variantı. Növbəti 29-cu sual. Düzgün. Yenə gün şəkilçisi feildən yaradır. Düzəlmək şəkilçisi sifətdən yaradır. Düzülmək ül şəkilçisi feildən yaradır. Deməli, feil sifət feil olmalıdır. Cavabımız B variantı. Növbəti 30-cu sual. Nümunələ altından xətt çəkilmiş sözlər hansının hissəsidir? Sən mənim baxdımı gör, qızıldan taxtımı gör, üz döndərib yedəyə bir və baxdımı gör. Hə, sən mənim baxdımı gör, qızıldan taxtımı gör, feil, üz döndərib gedən yar bir bəri baxdımı gör. Aha, deməli, burada ədat var, bu ədatdır. Baxdımı gör, gör burada ədatdır, çünki əsas feilimiz baxdıdır, bunların heç birində əsas feil yox, yəni başqa feil yox olmadığına görə, yəni feil deməyək də gör, baxdı, qoy ədatlarından olmadığına görə birbaşa bunlar əsas feil sayılır. Cavabımız feillə ədat olacaq. 31-ci sual. Hansı cümlədəki sözlərin ən azı iki müxtəlif köməkçi nitq hissəsi kimi düşünmək olar? Savayı yalnız bir nitq hissəsi kimi işlənir, məgər bir nitq hissəsi kimi işlənir, daha bir nitq hissəsi kimi işlənir və bir nitq hissəsi kimi işlənir ilə qoşma və bağlayıcı, yəni ədat və bağlayıcı ancaq ədat və bağlayıcı kimi işlənə bilir. 32-ci sual. Hansı mədə vasitəsiz nitqə aid cümlənin xəbəri əmr şəklindədir? Ay qız, adın nədir? Nədir adın? Burada əmr şəkli yoxdur. Bilirəm, ən şirin röyalarda sevgilim gəlirmi xəbər? Nə böyük hikmətlə demiş babalar? Görək C variantının ardı nə var? Hər şey içər xəbərdir. Mən oxudum gözlərindən, xəbərdir bu. Əbədi səs gələr türbələrdən var olsun, olsun əmr şəkli cavabımız E variantı vasitəsinin içindədir. Torpaq deyir, səndən hərəkət, məndən bərəkət. Verilmiş cümlə haqqında səhv fikir hansıdır? Deməli, bu səndən, məndən sözləri çıxışlı xalla əvəzliklə ifadə olunmuş tamlıqdır. Bəli, vasitəsiz nitqli bu cümləni vasitəli nitqə çevirmək mümkündür. Bəli, rahat şəkildə demək olar bunu. Məsələn, səndən hərəkət və məndən bərəkət sözünü torpaq deyir. Bu cümlədəki vasitəsiz nitqdə tərəflər qarşılaşdırılır. Xeyr, bu qarşılaşdırma əlaqəli deyil. Müəllifin səndən hərəkət, məndən bərəkət, bu qarşılaşdırmır. Müəllifin sözləri feili xəbərli cümlədir. Bəli, vasitəsiz nitqdəki mürəkkəb cümlənin tərəflərə intonasiya bağlamışdır. Bəli, bu qarşılaşdırmır. Səndən hərəkət, sən məndən bərəkət. Bu məncə şərt şəkilli salsən olmalıdır, amma ixtisar olunub. Kənd sakinləri deyirlər, qurd tükünü dəyişər, amma xasiyyətini dəyişməz. Amma bu qarşılaşdırma əlaqəli tabisiz mürəkkəb cümlədir. Baxaq, tükünü və xasiyyətini, mənsubiyyət və hal şəkilçisi ifadə olunan vasitəsiz tamlıqlardır, doğrudur. Vasitəsiz nitqli cümləni vasitəli nitqə çevirmək mümkündür, doğrudur. Müəllif sözlərinin mübtəda söz birləşməsi və kənd sakinləri doğrudur. Bu cümlədəki vasitəsiz nitq tərəfləri qarşılaşdırılan tabisiz qurd tükünü dəyişir. Amma bəli, bu qarşılaşdırma deyil. Bu həmcinsdir. İkisində qurd dəyişər, qurd dəyişməz. D variantı. Dəyişər, dəyişməz təsdiq və bu da doğrudur. Diqqətsizlik olur uşaqlar. Mənə baxmayın, siz diqqətli olun. Hansı mədə zərfdən düzəlmiş sifət cümlənin ismi xəbəridir? Baxaq, zərfdən düzəlmiş sifət.
aşağı daşili, qabaq-qabaq sifət, kəndin aşağı söz birləşməsi, qabaqlamaq fail düzəldilmişdir, fail, aşağı zərf, daki da sifətdir, cavabımız C variantı. 36-cı sual, hansını mədə zərfdən düzəlmiş sifət cümlənin ismi xəbəridir? İsmi xəbərə, zərfdən düzəlmiş sifət, səhərki hava olmaz, olmaz, deyəni, ismi xəbəridir, ismi xəbər, irəlləmək feildir, tezləşdirmək feildir, hörmətsizlik isimdir, dünənki imiş bu birlikdə xəbər olur, cavabımız 36-da E variantı. 37-ci sual, hansı tabiəsiz mürəkkəb cümlənin tərkib hissələrindən birincisi qeyri-müəyyən şəxslə, ikincisi tabiəsizləri tapırıq və qeyri-müəyyən və müəyyəni. Hər tərəfə nur ələyən ay onun yolunu işıqlandırır. Nə ay müəyyən, sərin mehsaslarını üzünü oxşayırdı. Hər tərəfə ay onun yolunu işıqlandırır, sərin mehsaslarını, sərin meh də üzünü oxşuyur. Meh oxşuyur, ikisi də müəyyəndir. Gecə yarısı idi, qapımız döyüldü, şəxsizdir bu. Gah peşəkar artistlər tamaşa göstərir, gah da kollektivlər. Deməli, ikisini də müəyyəndir. Göstərən artistlərdir, çıxış edən öz fəaliyyət kollektivləridir. Çıxırıq bunu. İndi sənin də əmrini gətirərlər, sevinərsən. Onlar gətirər qeyri-müəyyən. Sən sevinərsən müəyyən cavabımızdır. Aşı bişirən yağ olar, gəlinizə ağ olar. Bu atalar sözüdür. Sözüdür, amma nə edər ağ olar, nə gəlin, ikisi də müəyyən şəxsli. Nə edər yağ olar, kim aşı bişirən, nə aşı bişirən, bu ikisi də müəyyən şəxslidir. 38-ci sual, 38-ci suala görə nə var? Tabiəsiz mürəkkəblərin tərkib hissələrindən birincisi müəyyən, ikincisi qeyri-müəyyən. Aha, bu dəfə eyni şeydir, amma dəyişir. Bu əzablar da həyatdır, dözməli. Biz ikisi də müəyyəndir. Nə? Həyatdır əzablar. Səbinə onun dediklərini nəzərə alandan sonra uşaqlar burada tabiəsiz deyil. Araz vaxtında gəlib çıxdı. Kim? Araz. Gəlib çıxdı kim? Araz. Amma onun dediklərini hələ gətirməmişlər. Kim onlar? Bu qeyri-müəyyəndir. Bu ola bilər. Dayısının böyük oğlu oynayır, kiçiyi isə yatırdı. Kim? Kiçiyi. İkisi də müəyyəndir. Fəhmin daha səylə oxuyur. Müəllimlər hələ də ondan narazı idilər. Kim müəllim, kim Fəhmin? İki dənə müəyyən şəxsli cavabımız C variantı. 39-cu suala görək nə var? 39-cu sual. Əmr üzvəti və tabeli mürəkkəbdir. Arxain olun ki, biz axı vuruşacaq xəbərdir. Mərdan xəyala tutdu ki, meydana geçsin. Tutdu xəbərdir. Məktub göndər ki, təkliflərini bildirsin. Göndər, sən göndər, o bildirsin. C var, ikisi də əmirdir. Yaxşısı budur ki, xəbərdir. Hava isinməyib yola çıxdıq, xəbərdir. Bizə əmir şəkli istəyirdi. Növbəti sualımız 40-cı sual. Hər iki tərəfə əmr cümlə sifatı tabeli. Teleqramda qeyd et ki, Musanı toya gətirsinlər. Sən qeyd et, onlar gətirsinlər. Əmirdir və ki, tabelidir. Bilin ki, siz bilin, güdürük xəbərdir. Düşündü xəbərdir, bilirdi xəbərdir. Bilməlisən, vacib şəklidir. Feili xəbərli müəyyən şəxsi cümləni müəyyən edin. Feili xəbərliləri tapaq, sonra alətidir, olmaz, varmı, olmaz, dolu idi, olmaz. Vurmuşdular və parça-parça oldu müəyyən şəxs. Şamxalın xəncərinin polad tiyəsi nə etdi? Parça-parça oldu. Nə? Xəncərin polad tiyəsi. Nə? Şamxalın xəncərinin polad tiyəsi. Bu olacaq müəyyən şəxsli. Bura baxaq. Cahandar ağanı od vurmuşdular. Etmişdilər. Bu qeyri-müəyyən şəxsli də onlar vurublar. Ona görə cavabımız A. 42-ci sual. Bu arada bizim cəm sualımız 138 dənədir. Bunu 70-ci sualda bitirəcəm. Ya da 69-70-ci sualda bitirəcəm. İkinci partiyanda inşallah ya bugün axşama ya da birinci gün sabah səhərə. Sabah səhərdə ayın 26-dır. Sabah 26 fevral. Bunu çəkirəm. Belə deyək, 25 fevralda siz bunu bu günlər görəcəksiniz, ardında sabah görəcəksiniz. İsmin xəbərli müəyyən şəxsi cümləni müəyyən edin. İsmi xəbər, dəyər vermək ismi deyil, seçilmək ismi deyil.
Göründü ismi deyil. Baxırıq indi bu iki dənəyə. Günəşin hər yerdə odalayan vaxtı idi. Bu şəxsiz cümlə nə idi? Günəşin vaxtı idi. Birbaşa xəbərdir. Salmanı istiləndirmək, qəzəbini nə idi mümkün deyildi? Nə? Salmanı istiləndirmək, qəzəbləndirmək. Cavabımız D variantı. Növbəti 43-cü sual. Feili xəbərli şəxs. Feili xəbərlərə baxırıq. Maşallah hamısı. Hamının hüququ olmaz. Bəllidir. Nədir? Bu da feili xəbərli deyil. Baxaq indi. Lətifənin gətirdiyi dəlillərə nədənsə əhəmiyyət verilmədi. Aha. Nə etdi? Əhəmiyyət verilmədi. Nəyə? Dəlillərə. Hansı dəlillərə lətifənin gətirdiyi? Bu da səbəbdir, zərflikdir. Burada mübtəda yoxdur. Bu olur. Şəxsiz. Digərinə baxaq. Özgəyə quyu qazan kim? Özgəyə quyu qazan müəyyən şəxsli. Atalar deyib ki, saxla samanı. Atalar nə deyib? Saxla samanı, gələr zamanı. Atalar deyib və bu atalar deyib bu müəyyən şəxslidir. Atalar nə idi? Bu ümumiyyətlə tabiri mürəkkəb cümlədir. Nazimin bu məsələdən xəbərsiz olduğu nə? Nazimin xəbərsiz olduğu hamıya bəllidir. Burada həm os da qeyd eləməmişdi. Çünki bu ismi xəbərdir, həm də müəyyən şəxslidir. Keçirik 44-cü suala. İsmi xəbərli şəxsiz cümlə. Baxırıq, yaddaşı olub, Müşfiqin çox iti yaddaşı olub, qaranlıq idi, dözə bilmək, bərpa etdi. İki variantı çıxırıq buradan, çünki bizdən ismi xəbərli və şəxsiz cümləni istəyir. Nurəddinin bu işdən xəbəri yox idi. Yox idi, xəbərdir, nə xəbərdir, çünki yox, gərək, var sözləri. Prezikativ suala cavab verməyən xəbər nə yox idi? Nurəddinin xəbəri müəyyən şəxslidir. Müşfiqin çox idi yaddaşı olub. Nə idi? Olub nə? Nə olub? Müşfiqin yaddaşı olub burada müstəqil xəbərdir. Atlı təpənin başına çatanda nə idi? Qaranlıq idi. Nə zaman? Atlı təpənin başına çatanda. Bu da zərflik cavabımız C. Şəxsiz cümlədir. Növbəti, yalnız baş sözlərdən ibarət ismi xəbərli, müəyyən şəxsli cümlə. Deməli, ismi xəbər, yaşayırıq feili xəbər, qarşıladı susmuşdur, feili xəbərlidir. Yalnız baş sözlərdən necə şagir? Bu təyindir, bu olmayacaq. Nədir şöbəm? Kim? Əmmin, böyük oğlu. Bu birlikdə olur baş sözlərdən ibarət müəyyən şəxsli cümlə. İsmi xəbərli müəyyən şəxsli cümləni müəyyən edin. Elmin gücünə arxalanan xalq, deməli, ismi xəbəri müəyyən şəxsli cümlə. Qalib gəlmək, barışmışdıq, ismi xəbərli deyil. Nə idi? Dərsin son dəqiqələri idi. Şəxsiz cümlədir bu. Sərnişin təyyarəsi nə idi? Yola düşməli idi. Nə? Sərnişin təyyarəsi. Şagirdlərin böyük nə idi? Harada idi? Hər sinifdə kim? Bir dəqiqə. Yola düşməli idi. Götürmür. Yola düşməli idi. Vacibdir. Qalır cavab. E variantı bizdən ismi xəbərli istəyir, o feili xəbərli idi. Növbəti 47-ci sual. Xəbəri frazioloji birləşməli ifadə olmuş şəxsidir. Vəlinin işdən gələn vaxtdır. Nədir? Vəlinin gələn vaxtdır. Frazioloji deyil. Qonaqlar yola düşəcəklər, müəyyən şəxslidir. Hikmətli kəlamlardan xoşu gəlirdi. Nədir xoşu gəlirdi? Nədən? Kəlamlardan hansı hikmətli? Bu C olacaq, çünki xoşu gəlmək frazioloji. Mənə soyuqdur, frazioloji yoxdur. Lakin tərbiyəsində diqqət yetirin, frazioloji deyil və şəxsiz də deyil. Növbəti, ismi xəbərli müəyyən şəxsi cümlə. Feili xəbərli. Yayın son günlərindən biri söz birləşməsində ifadə olunmuş xəbəri şəxsiz cümlədir. Bu çıxır, cavabımız qalır. Ömür dostlar, ömür vəfasızdır. Nə? Nədir? Cavabımız 48-də E variantı. 49-cu sual. Feili xəbərli müəyyən şəxsi cümlə. Feili xəbərli ismi ikisi qalır. Vətən fədailəri heç vaxt nə edilməcə olmaz. Kim? Vətən fədailəri. 49-da cavabımız C-dir. Şöbədə yoxlama aparırlar. Onlar qeyri-müəyyəndir. Hər şeyə görə qanı qaraltmazlar. Bu ümumi şəxsli cümlədir. Növbəti 50-ci sual. Tərəflərdən biri ismi xəbərli, digəri isə feili xəbərli olan küçələr bomboş, yollar tərtəmiz. Bu həmcinsdir. Sənin vicdanın təmizdir. Onu belə də saxlamalısan, sən saxlamalısan. Deməli, nədir təmiz, necədir təmizdir, nə sənin vicdanın, nə etməyə saxlamalısan, onu sən saxlamalısan. Müəyyən şəxsli cümlədir və feili xəbərlidir. Bu bir ismi xəbərli B variantı.
Ata, su töküm, əl üzünü yu. Mən töküm, sən yu. Bu ikisi də feili xəbərlidir. Mən səni gözlədim, sən gəlmədin. İkisi də feili xəbərlidir. Məhəmmədin üzü tamamilə dəyişmişdi. Gözlə, ikisi də feili xəbərlidir. Növbəti 51-ci sual. Xəbəri düzəltmə sifətli ifadə olunmuş ikinci dərəcəli üzvlü müəyyən şəxsi cümlə hansıdır? Aha, xəbəri düzəltmə sifətli ifadə olunsun bunun. Çiçək çıtlamaq deyil, məktəblidir isimdir, cəsarətlisi olaraq cəlbedici mürəkkəbdir. İndi baxırıq, xəbəri düzəltmə ifadə olunsun ikinci dərəcəli üzvlü. Deməli, cavadın fikirləri də düzgündür. Nədir düzgündür, nəyə cavadın fikirləri? Müəyyən şəxslidir, xəbəri düzəltmədir, ikinci dərəcəli üzvlü yoxdur burada. Bu fikirlərində çox cəsarətlisən. Burada mübtəda yoxdur. Sən cəsarətlisən, çox cəsarətlisən. Yəni bu mübtədası buraxılmış müəyyən şəxsli cümlədir. Buna baxaq. Bunda çıxmışıq üçüncü mürəkkəbdir. Cavabımız D variantı. 52-ci sual. Tərkib hissələrindən biri qeyri-müəyyən şəxsli cümlə olan tabesiz mürəkkəb cümləni müəyyən edin. Tərkib hissələrindən biri qeyri-müəyyən şəxsli cümlə olan tabesiz. Sən razı olarsan mənim haqqımda pis danışsınlar, tabesiz deyir, onlar danışsınlar, sən razı olarsan. Sən nəyə razı olarsan? Bu tabeli mürəkkəb cümlədir. Bir neçə gün idi ki, məktəbin idman zalında, nə bir neçə gün idi, sualı verə bilirsə bu tabelidir. Atalar deyib ki, tabelidir, sanki başında, bu qeyri-müəyyən var burada, başında qaynar su tökdülər. Bədəni gildildəməyə başladı. Nə onun bədəni? Bu müəyyən şəxslidir. Bu da qeyri-müəyyəndir. D variantı. Süfrəni yuxarı başdan düzələrlər. Aşağı başdan yığarlar. Deməli. Nəyi süfrəni? Bu, ümumi şəxsli cümlədir. Növbəti 53-cü sual. Tərkib hissələrindən biri şəxsiz cümlə olan tabesiz mürəkkəb cümlə. Burada tabesiz deyil, görünür burada ara sözdür. Göy otlarım üstündə uzandı, həmin andaca onu yuxa apardı. Yuxa aparmaq frazoloji birləşmədir, ona görə bu şəxsizdir. O uzandı, həmin öncə onu yuxa apardı. Bu nə zaman yuxa apardı? Budur cavab. Şəxsiz cümlə burada istifadə olunur. Gecədən xeyli keçmişdi, qonaqlar gəlib çatdılar. Gecədən keçmişdi ki, şəxsizdir amma tabelidir. Bizdən tabesiz istəyir. Yenə anasının sevinc duyğusu bu mürəkkəb deyil. Söz verildisə burada tabelidir. 54-cü sual. İşarələnmiş sözlərin ilk hissəsini. O ay camalına əvəzlik, vurulum mu? Ədat. Əvəzlik ədatla başlamalı. Böyle bu cavabımız birbaşa D olur. Gəlin ardında biz keçək, ya bağlayıcı, o qara əvəzli, dak-dak də qoşma kimi işlənir. Əvəzli, ədat bağlayıcı, əvəzli, qoşma. Növbəti, hansı cümlənin x-lərinin sayı cümlə üzvlərinin sayından çoxdur. Deməli, görüşdülər kim ilə məktəblilərlə, burada məktəbli isimdir, lalə qoşmadır, görüşdülər feildir. Burada çoxdur, günorta heç kim dincəlmədi. Burada hər biri bir cümlə özüdür, bərabərdir. Nəğmələr təsirli idi. Nə təsirli idi? Bərabərdir. Səhərəcən musiqi dinlədik. Nəyi musiqini? Səhərəcən qoşma var burada. Bu zərfli gedir özü birlikdə. Deməli, 4 götürürük. Pəhləmanlarımız inamla güləşirdilər. Necə güləşirdilər? İnamla. Bu özü zərf düzəldən şəkilçidir. Cavabımız olacaq 1-4. 55-də sual, cavabımız B variantı. Növbəti 56-cı sual. Nöqtələrin yerinə uyğun gələn fikirlər. Tərkibində qeyri-müəyyən yəlik halda olan söz işlənmiş cümlədə mütləq tabellik əlaqəsi olur və mütləq mənsubiyyət şəkilçili söz işlənir. Bu mütləqdir və onsuz da yəlik hal varsa deməli orada həm də leksik mənası olan söz olacaq. Cavabımız E variantı. Növbəti, hansı tabesiz mürəkkəb cümlədə yalnız qrammatik mənası olan sözlər də işlənmişdir. Aha. Ağıllı danışmaq çətindir. Ağılla susmaq isə burada isə var, la var və tabesizdir. Tabesizdir. Bunu seçirik.
öz övladlıq borcunu dərindən dərk edən insanlar var ki, bu tabelidir. Nadan xoşbəxtliyi uzaqlarda axtarır. Müdrik isə qarşılaşdırma alqaya tabesi mürəkkəb cümlə onu elə öz yanında yetişdirir. 1-3 Ağıllı adamın ağlından istifadə edər. Ağıllı adam ağlından istifadə edər. Daha ağıllı adam da başqalarının da ağlından. 1-3-4 Elmin cövhəri qızıl kimidir. Köhnəldikcə təzələnir. Burada ümumiyyətlə kömək cinsəsi yox. Kimi var qızıl kimidir. Köhnəldikcə təzələnir. Deməli, elmin cövhəri ki qızıl kimidir və elmin bu tabesiz mürəkkəb həmciz sözü cümlədir. 1-3-4 Növbəti 58-ci sual. Bu tipli suallar gələndə 58 tipli öyrənici suallar daha tez işləmək olur. Hal şəkil yanlış istəyir bizdən, diqqətli olar. Hal şəkilçili söz müstəqil şəkildə müxtəlif çıxış edə bilsə də xəbər edə bilir, bir dənə xəbər vəzifə çıxış edə bilmir, yanlışdır. Çünki təsirlik haldan başqa bütün hallar cümlədə xəbər ola bilir. Feili cümlədə müstəqil şəkildə müxtəlif həm də xəbər vəzifə çıxış edə bilir. Həm cəm və mənsubiyyə şəkildə söz müstəqil edə müxtəlif vəzifə doğrudur. Feillər xəbər vəzifə çıxış edərkən şəxs olub qəbul etməyə edə bilər. Bəli, bu əmr şəkli ikinci şəxsində, xəbər, arzu və şərt şəkillərində isə üçüncü şəxsin təkində şəxs olunluğu qəbul etmir. Mübtədanın cümlənin ən müstəqil cüzvü olsa da bütün cümlə özlərində sintaktika qeyd olmur, çünki zərfli mübtəda aidiyyatı yoxdur. Cavabımız A variantı. 59-cu sual nə istəyir bizdən? Aha, Nizaminin yurdu. Bu Nizaminin yurdu zəngin tarixə malikdir. Deməli, mübtədadır bu, çünki ismi xəbərlidir. Mübtədadır. Bu bir də mübtədanın əlavəsidir. Mübtəda mübtəyin yoxdur. Mübtədanın əlavəsi. Sonra sintaktik baxımda nədir? Treşir götürsə nə olar? Hə. Deməli, mübtəda mübtədanın əlavəsi var burada. Mütləq. Mübtəda mübtədanın əlavəsi. Bu, əgər götürülsə buradan, bu həmciz üzvlü olar. Mübtəda mübtəda olar. Deməli, mübtəda, daha doğrusu Nizaminin yurdu Gəncə. Hansı Gəncə? Bunu götürsük burada vergül qoymadan. Hansı Gəncə? Bu olacaq təyin. Cavabımız olacaq D. Əgər götürsək bunu buradan, olacaq Nizaminin yurdu Gəncə. Zəngin tarixi hansı Gəncə? Nizaminin yurdu. Növbəti 60-cı sual. Altından xətt çəkilmiş ifadələr sintaktik baxımından nədir? Və onların arasında tirə işarəsi eyni tipdir. Yəni, tirə işarəsi qoyulsa. Bu indi sintaktik baxımından əsl qəhrəmanlıq nümunəsidir. Kim? Milli qəhrəman. Bu təyində hal-hazırda. Bu mübtədadır hal-hazırda. Bizə lazımdır. Təyin mübtədə olanlar. Təyin bu deyil. Baxın, bu deyil. Bu da təyin əlavəsi deyil. Təyin mübtədadır. Təyin mübtədadır. Cavab elə budur. Əgər biz ora tirə qoysaq, mübtəda və mübtədanın əlavəsi olacaq. 59-cu sualdan yerləri demək olar ki, tərsdir. Ara söz işlənmiş mürəkkəb cümləni müəyyən edin. Ora və yata görə köhnə xanımlarının əslindən bu deyil, mürəkkəb deyil. Bəlkə də deyib, siz eşitməmişsiniz. Yəni, onlar deyib, siz eşitməmişsiniz. Burada ola bilər mürəkkəb cümlədir və ara söz də işlənib. Onun indi bu fikrə düşməyi məncə gecdir. Nə? Onun bu fikrə düşməyi, bu sadə cümlədir. Əsəbi idim, ona cavab verə bilmirdim. İkisində mən eləyirdim bu sadə cümlədir. Yəqin ki, Araz da, İbrahim də xəbəri oxuyub tədbir görəcəklər sadə cümlədir. Növbəti 62-ci sual. Hansı cümlənin xəbəri tələffüzündən yazısından fərqlənməyən sifətlə ifadə olunur? Mürəkkəbdir olur, narahatam bu ola bilər. İstidir, gündür, cavabımız C variantı. Narahatam da heç bir tələffüz fərqi yoxdur. Tabesiz mürəkkəb cümlələrin birində birinci cümlə qeyri-müəyyən şəxslidir. Gah pəhləvanlar gücünü göstərir. Gah da gimnastlar çıxış edilir. Bunlar kim? İkisi də müəyyəndir. Çox çalışsalar da salar da televizorun ekranı işıqlanmadı. Belə deyək. Bu çalışsalar var. Sağ olduğu bu tabelidir. Bu yaxınlarda məktəbimizin tikib qurtararlar. Kim onlar? Səni də oraya işə düzəldərəm. Mən düzəldərəm, onlar qurtararlar. Budur. Bu tərəf qeyri-müəyyən, bura müəyyən. Hamıya məlum oldu ki, tabelidir. Daş qaya kitlər, vətən kitilməz. Bu ümumi şəxslidir. Və müəyyən şəxsidir daha doğrusu. Daş qaya kiçilər, amma vətən kiçilməz. Tabesizdir, amma müəyyən şəxsidir.
Növbəti 64-cü sual. İsmi xəbərli müəyyən şəxsli. Yayın son günlərindən biri şəxsizdir. Nədir gözəldir, nə həyat? Burada elə budur. İlyas tapşırığı yaz da, bu əmrdir. Biz onu da bilmirik, xəbər, ismi xəbərli deyil. Yağışdan sonra gözəlləşdi, ismi xəbərli deyil. Hansı sözlər həm mənsubiyyət şəkilçili isim, həm də feil şəkillərindən biri kimi? Hə, deməli, burada biri durumdur, durum, vəziyyət mənasında. Həm də feil şəkillərindən, bir də mən durum, xəbər şəkli ola bilər. Sonra, yoruldum uşaqlar. Sonrasında, hansı həm mənsubiyyət şəkilçili isim, həm də feil, mənsubiyyət şəkilçili isim olanda bu leksik olur, bu götürülmür. Bu mənsubiyyət olmur. Duyum da isim olur. Bir də leksik şəkilçili isim olur. Bir də mən duymaq bu şəkilçili olur. Şəkillərindən kimi bu olmur. Mən çəkim, mənim çəkim, mənim çəkməkdən çəki və çəkim. Bir də var ki, mən çəkim bu olur. Sonra mən ölçüm, mənim ölçüm olur. Mən yazım, mənim yazım. Cavabımız B variantı. Diqqətli olmaq. Deyimim olanda artıq başqa şey olur. Deyim sözü isimdən isim olur. İsimdən sonra deyimim olsa da mənsubiyyət var burada. Bu tək deyim olsaydı, hə, götürə bilərdi. Amma deyimimdir. Diqqətli olmaq lazımdır. Aha, yenə mənsubiyyət şəkilçili isim, həm də feil şəkillərindən biri. Mən geyim, mənim geyim. Deməli, mən geyim, mən baxım, mən sancım, mənim sancım. Mən yayım, mənim yayım. Mən yayım, mənim yayım. Mən yozum. Mən üzüm, mənim üzüm. 3, 5, 6. Cavabımız D var. Mən olanda şəkil olur, mənim olanda mənsubiyyət şəkilçili söz. 67-ci sual. Bilirsən ki, nəyi bilirsən? Sual verə bilirsə, deməli bu başdır, bu budaqdır. Deməli ki, tabellik bağlayıcısıdır, bucaq cümləni baş cümləyə bağlayıb. Bilirsən, şərt şəklində olan feildir, baş cümlənin xəbəridir. Bu, şərt şəklində deyil, şəxs şəkilçisidir bu. Mən şəxs də adlı halda budaq cümlənin mübtədasıdır, doğrudur. Səni təsirli halda olan şəxs əvəzliyidir. Budaq cümləni tanımlıqdır, doğrudur. Unutmamışam, məlum növdə sadə feildir, bu da doğrudur. Növbəti 68. Soruşun ki, bu yenə baş, yenə budaq. Növbəti. Hə, oxuyaq. Necə sual əvəzliyidir? Cümlədə onun təyin vəzifəsi necə oyundur, düzdür? Ki, tabellidir, budağı bağlayıb. Bu işarə əvəzliyidir, budaq cümlənin mübtədasıdır. Doğrudur. Soruşun. Xəbər şəklində deyil, əmr şəklindədir. Əmr ona görə də. Oyundur, adlı xalda isimdir. Bu da cümlə xəbərdir. Doğrudur. Növbəti 69 və bu videonun son 2 sualı. 69 və 70-ci sual. Atalar deyiblər. Atalar nəyi deyib? Deməli, ovçuya dağı nişan verərlər. Ovu nişan verməzlər. Müəllifin sözü mübtəda və xəbərdən ibarətdir. Atalar deyib, doğrudur. Xəbərlər feili xəbərdir. Deyiblər, verərlər və verməzlər, doğrudur. M, V sxeminə uyğundur, doğrudur. Müəllifin sözləri müəyyən şəxslidir. Bəli, kim deyib atalar? Vasitəsi nik qeyri-müəyyən şəxsli. Ovçuya dağı nişan verərlər, ovu nişan verməzlər. Demək, vasitəsi nik müəyyən şəxsli cümlədən ibarətdir. Burada ovçuya dağı nişan verərlər. Nişan vermək. Ovu nişan verməzlər. Burada bəs cavab vasitəsini girməyən şəxsi cümlə imarətdir. Bu, ümumi şəxsi cümlədir. Avçıya, bu, atalar deyib, ümumi şəxsi girməyən deyil. Növbəti, atalar demişdir, zəhmətlə yeyilən acı soğanın, minnətlə yeyilən baldan şirindir. Yenə, bu düzdür. Cümlədə iki feili sifət tərkibi işlədilmişdir. Zəhmətlə yeyilən acı, acı soğan, minnətlə yeyilən, bəli, iki feili sifət. Müəllifin sözdə vasitəsi sadə cümlədir, bəli, ikisi də sadədir. Vasitəsi cümlə ümumi şəxslidir. Nə?
acı soğan nə, nədir, şirindir. Ümumi şəxsdir, müəyyən şəxsdir, çünki mübtidası var. Müəllifin sözü feili xəbərli, vasitəsinin isə ismi xəbərlidir. Bəli, bu növbəti 70 sualda da o bir videoya görüşərik. Hər birinizə uğurlar arzuyuram. 70-ə qədər çatdırsa, sizə çatsız da çatmasız da hamınıza uğurlar arzuyuram. 70-ə çatanlar sizə xüsusi salamlarımı çatdırıram. Növbəti videoda görüşərik.